Efirimiz davam edir. Hər il 12 dekabrda Azərbaycan xalqı ümummilli lideri Dahi oğlu Heydər Əliyevin məzarını ziyarət edir. Onun ruhu qarşısında hörmət və ehtiramını ifadə edir. Bugün də xalq müdrik oğlunu ziyarətə hazırlaşır. Artıq insanlar Fəxri Xiyaban ətrafında cəmləşib. Müxbirimiz Maya İmran da ziyarətçilər arasındadır. İndi onunla bağlantı yaratmağa çalışacaq. Salam, sabahın xeyir olsun Maya. Buyur, söz səndədir. Sabahınız xeyir olsun. Bəli, bugün bütün ölkə ərazisində, həmçinin ölkəmizin hüdudlarından kənarda hər bir azərbaycanlı dahi lider, ümummilli şəxsiyyət və əvəzolunmaz insan Heydər Əliyevi dərin ehtiramla yad edir. Düz 16 il öncə dahi lider əbədiyyətə qovuşduğu gün bütün Azərbaycan xalqı həmin acını dərin hüzünlə yaşayırdı və onda mənim cəmi 11 yaşım vardı. Mənim kimi milyonlarla uşaq həmin vaxtı baba itkisini yaşayırdı. Dəyişən yalnız illərdir, lakin onun qəlbimizdəki yeri, ona olan sevgimiz dəyişmir və dəyişməyəcək. Bugün paytaxtda yaşanan izdihamla bağlı hazırda yollarda hazırlıq işləri gedir və biz indi Fəxri Xiyabana gedən yoldayıq. Burada gördüyünüz kimi artıq hazırlıq işləri gedir və bütün dövlət adamları, siravi insanlar ümumili liderin məzarını ziyarət etmək üçün axışırlar və hazırda mənim yanımda həmin ziyarətçilərdən ikisi dayanıb. Sabahınız xeyir olsun, özü təqdim edin. Rita Novruzova, mən tarix müəlliməsiyəm. Müəllimə, siz ümumili liderin tarixi şəxsiyyət kimi şagirdlərinizə necə aşılayırsınız? Bununla bağlı danışın. Heydər Əliyev elə bir tarixi şəxsiyyətdir ki, əvəz olunmazdır. Tarixi şəxsiyyətlər zaman-zaman yaranır, min illikdə bir dəfə. Sanki bu pay Heydər Əliyevin payına düşmüşdür. Ümumilli lider Heydər Əliyev elə bir şəxsiyyətdir ki, onda iki böyük xüsusiyyət cəmləşmişdir. Həm milli lider, həm siyasi lider. Bu, heç kimi olmayan, xas olmayan, liderlərə xas olmayan xüsusiyyətdir. Amma ulu öndərə xas olan bir xüsusiyyət olmuşdur. Sanki bu, Allah tərəfindən verilmiş olan bir ilahi qüvvəkdir. Biz Heydər Əliyevlə fəxr edirik. Ona görə fəxr edirik ki, bu gün Azərbaycan tarixində onun özünə məxsus yeri var. Azərbaycan xalqı onun ölümü ilə, sanki Heydər Əliyev öz ölümü ilə Azərbaycan xalqının tarixinə bir tarix yazmışdı. Bugün hamı onu ziyarətə gedir. Fəxri Xiyabanda onun ziyarət edilməsi sanki ənənə halını almışdı. Mən məktəbdə şagirdlərə də bunu belə qeyd edirəm. Heydər Əliyev irsinin öyrənilməsi həmişə vacibdir. Heydər Əliyev tarixi bir şəxsiyyət olmaqla yanaşı olaraq, onun tarixi şəxsiyyət olması onun dözümlülüyündə, ağıllı olmasında, uzaq görən olmasında, elmə, mədəniyyətə, sülhə, böyük diqqət yetirməsində olmuşdur. Heydər Əliyevin, demək, hətta beynəlxalq təşkilatlarda siyasi xadimlər onun haqqında bugün danışanda qeyd edirlər ki, sanki liderlər lideridir. Heydər Əliyev unudulmaz bir dahidir. Onun yazmış olduğu tarix, onun həyatda Azərbaycan xalqının tarixində qoyub getmiş olduğu iz heç zaman silinməzdir. Çox sağ olun, müəllimə. Təbii ki, bunu danışmaqla bitirmək olmaz, amma istəyirəm ki, siz zəhmət olmasa özü təqdim edin. Mən İslam baba, bugün ümummilli liderimiz anım günüdür. Bugün bütün ümumi təhsil məktəblərində birinci dərslər onun anım gününə həsr olunub və mən də bir müəllimə kimi bugün onu ziyarət eləməyi özümə borc bildim. Heydər Əliyev haqqında danışmaqla qutaran deyil, yəni o həqiqətən bir məktəb yaratdı, tarix yazdı özündən sonra. O azərbaycanlıyam deməklə özünü bütün dünyada tanıdı və mən də bugün doğrudan da azərbaycanlı olmağımla fəxr eləyirəm. Hamımızın borcudur bugün onun yad eləyək. Allah ulu öndərimizə rəhmət eləsin, qəbri nurla dolsun, çox sağ olun. Amin. Və özünü azərbaycanlı hiss edən, özünü azərbaycanlı hesab edən heç bir vətəndaş üçün Heydər Əliyev heç zaman ölməyəcək. Çünki onun əməlləri daim yaşayır. Bizdən bu qədər, buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik, Maya. Təşəkkür edirik, Maya, əməkdaşımız Maya İmrana minnətdarlığımızı bildirir.